Dünya İslam Kulinariya Kongresi iştirakçıları Sumqayıt şəhərində olublar. Bununla bağlı tədbir keçirilib. Tədbirdə çıxış edən Sumqayıt şəhər icra hakimiyyəti başçısının müavini Akif Quliyev qonaqları salamlayıb və onları Sumqayıtda görməklərindən məmnunluğunu ifadə edib. Azərbaycan Milli Kulinariya Asosiasiyasının prezidenti Tahir Əmiraslanov bildirib ki, Kongresin keçirilməsində əsas məqsədlərdən biri Dünya İslam Kulinariya Birliyinin ofisinin daimi olaraq Azərbaycana köçürülməsidir. Sumqayıt şəhər icra hakimiyyəti tərəfindən Dünya İslam Kulinariya Birliyinin rəhbərinə hədiyyə təqdim olunub. Burada bulunma amacımız Dünya İslam Ölkələri Aşıqları Dernəkləri platformunun ilk genel kurulunu yapmaq. İlk genel kurul içində üye 21 ülkemizin 14 ülkesi burada birləşiyoruz. Hem genel kurulu gerçekleştireceğiz hem de bir kongre gerçekleştireceğiz. Aynı zamanda da daha önce çok seneler önce yine Bakü'de yapılmış olan İslami Aşçılar Şampiyonası'nın ikincisini gerçekleştireceğiz. O sebeple burada bulunuyoruz. Hem genel kurulumuzun hem kurumumuzu hem de dünya İslam ülkelerine hayırlı olmasını diliyorum. Sumqayıt bizim kulinariya tedbirlerinde çok güçlü iştirak edilir hemşe. Birinci yerlere kızıl medallar, gümüş medallar götürür. Daha sonra qonaqlar Sumqayıt bulvarında olublar. А когда мы сейчас побыли на вот этой прекрасной 5-километровой почти. Sumqayıta gəldik və mən çox təəccübləndim. Şəhəri bu qədər gözəlləşdirmək və hamısını 8 ayda etmək çətin bir işdir. Bu doğrudan da mühüm bir hadisədir. Gözəl bir şəhərdir, gözəl bir dənizi var. В этой стране, в Азербайджане, в Сумгайте, процветание. Birinci dəfədir Sumqayıta gəlmişəm. Sumqayıt məni öz gözəlliyiylə, genişliyiylə təəccübləndirdi. Bulvarda gəzərkən çoxlu gülləri simalar gördüm və bu məni çox sevindirdi. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.